Bir hökmüdarın dünyada çox sevdiği, güvəndiyi dörd dostu olur. Günlərin birində beş xəstələnib ölüm yatağına düşür. Məzarda tək qalmaqdan qorxan hökmüdar fikirləşir ki, bu dörd dostum birini özü ilə aparsın. Odur ki, ən çox sevdiği, ən bahalı geyimlərlə qayğısına qalıp həmişə dəyər verdiyim birinci dostumu çağırıb ondan soruşur ki Mənimlə gedərsənmi? Dostu "Əncimə gedə bilmərəm." deyib onu tərs çədirir. Dostunun bu dönüklüyündən sarsılan hökmuzar daha çox güvəndiyi ikinci dostunu çağırs O dostunu ki həmişə onunla qürur duyardı, onunla fəxr edərdi. O dostunu ki ömrünün ən çox hissəsini onunla birgə olmuşdu. Dostundan soruşur: "Sən necə mənimlə gedə bilərsən?" Dostu: "Yox. Mən həyatı sevirəm. Səndən sonra da dost tapa bilərəm." deyib onu tək buraxır. Yalnız qalan hüçmüzər güvəndiyi üçüncü dostunu çağırır. O dostunu ki ən çətin anda, ən çətin ayaqda, ən dar gündə belə bir an dostunu hüçmüzəri tək buraxmamışdı. Həmişə onunla birlik olmuşdu. Hüçmüzər Amın dostumdan soruşur ki Bu yolu mənimlə birgə gedərsənmi? Dostu yox deyir. Amma yəsmə rəsimin üçün əlimdən gələni əsir kəm yazacağam. Çalışacağam daha təntəraqlı köçsün arxayın o deyib dostu tərk edir ürəndiyi dostlarını bir-bir itirən həçmidar tək tənha qalıp göz yaşları içində boğulur. İxtiyarı əldən getdiyi zaman dostlarım bu dönüklüyündən bərk sarsılır. Dostlarım bu dönüklüyü ona bərk təsir edir. Birdən qulağına uzaqdan bir səs gəlir. Mən səninlə gedəcəyəm. Harda olursan, ol bil ki mən sənin yanındayam. Mən səninlə başbaşiyam. Bu hökmudarın heç vaxt yada salmadığı, ömründən ən az vaxt ayırdığı, həmişə bir canə qaldığı dördüncü dostu idi. Hökmudar deyir ki, mən səni utandığımdan çağırmadım. Ömrümün ən çox hissəsini Obri dostlara sərf etdim. Onların qayığına qaldım. Onlar da bu yolda məni tək buraxıb getdilər. İndi çox peşmanam. Bu yolda mənə ən sadiq dost sən qaldın. Qarşında xəcalətliyəm. Üzünə baxa bilmirəm, məni bağışla. Çünki ömrümdən ən az vaxtı Sənə səhv etmişəm. Bu bir həyat dərslidir. Bu bir hikmətdir. Məntiq ondan ibarətdir ki, dünyada hər insan dörd güvənli dostu olan bir hökmundardır. Birinci o dostu sevə-sevə qayığısına qalıb bahalı geyimlər alırsan, o sənin vücudun, bədənin, o sənin sağlamlığındır. Səni elə ilk tərk edəndə o olan. O dost ki çox güvənib fəxr edirdin, onunla qürur duyurdun, ömrünün daha çox hissəsini ona həsr etmişdin. O sənin topladığın sərvət, o sənin yığdığın mal mülkdür. Onun da dostluğu son nəfəsə qədərdir. Çünki can gedər, mal qalar. Əldən elə keçib başqasıyla dost olar. Yunis Əmrə nə gözəl demiş. Mal sahibi Mülk sahibi, hanın onun ilk sahibi. Mal da yalan, mülk də yalan. Gəl biraz da sən oyala. Üçüncü odosti səni çətində də, darda da də tək tən ha buraxmadı. Həmişə sənin yanında oldu. O sənin əyalın, o sənin doğmaların. O sənin qazandığın dostlardır. Onların da yolu son mənzilə qədərdir. Ordan o yana yolları yoxdur. Səni orada tək buraxıb geri dönəcəklər. Dördüncü o dost ki, hər də olursan, o ol, sənə sadiqdir. Səninlə həmişə baş başdadır. Əgər ömür sərmayəndən vaxt ayıra bilmisənsə, o sənin xeyir aməllərinə O sənin gözəl ibadətlərindir. Deyirəm ki, kaş bu dünya bazarı bizə Allahı unutdurmasın. Deyirəm görəsən axı niyə belədir? Allah bizə ömür verir, vaxt ayırır. Bu ayırdığı vaxtın içindən biz ona vaxt ayırmırıq. Sanki ata övladına barlı, meyvəli bir bağ bağışlayır. Övlad o bağdan qıyıb atıya bir meyvə vermir. Axı dünyada salih əməl işləməsən qarşılığı ola bilməz. Axı hər şeyin fövqündə duran insanın xeyir əməlləri, onun gözəl ibadətləridir. Yerdə qalan nə varsa onun kölgəsindədir. Getdiyin son mənzilin yol yoldaşı da elə kölgədə olanlar yox, könlündə olanlardır əməllərin, gözəl ibadətlərin. Axı dünya bir bazardır, Yunus Əmrə demiş. Biz ana bətnindən gəldik bazara, bir az kəfən alıb döndük məsarə. Yəni hər şeyin əvvəli, axırı var. Bütün yaranmışların dönəcəyi yerə gedəcəyik. O yerə ki oradan gəlmişik. O yerə ki ondan gəlmişik. Ona da dönəcəyiz. O isə əhdində sadiqdir. O isə əhdindən dönməzdir. O isə sadiqlərin ən sadiqidir. Ey insan, sadiq dost axtarsan bir Allah kafidir. Aradaş diləsən tək Quran yetər. Heç kəsdən imdad yox. Etmə bu lafı. Bu iki qüdrətə arxalan yetər. Dağlar özü boyda xəzinə qalsın. Ləlzə vahir çıxsın dizinə qalsın. Dünyanın nəyi var özünə qalsın. Sənəd təmiz ürək, təmiz qan yetər. Uca dağ görmədim ürəkdən uca. İnsan yaradılmış ürəklə uca. Nəyi itirsən də ömrüm boyunca salamat saxlasam saf vicdandan